da x-in və h-x-in bir neçə qiyməti verdim. Məsələyə baxaq. Elnur iddia edir ki, h7 çıx h3 böl 7 çıx 3 1-ə bərabərdir. Bu x bərabərdir 3 və x bərabərdir 7 nöqtələrində funksiyanın qiymətinin dəyişməsidir. Və 3-7 qapalı intervalında elə bir c nöqtəsi var ki, h-c 1-ə bərabərdir. Belə ki, Elnur orta qiymət teoremini tətbiq edir. Gəlin görək, orta qiymət teoremini tətbiq etmək nə deməkdir? Fərz edək ki, bu A, bu isə B-dir. Funksiya isə bu şəkildədir. Orta qiymət teoreminə əsasən, qapalı A, B intervalında elə C nöqtəsi var ki, C-nin törəməsi A və B arasında funksiyanın dəyişməsinə bərabərdir. A və B aralığında funksiyanın dəyişməsi isə buradakı kəsənin bucaq əmsalı deməkdir. Burada bəzi nöqtələr var. Onlara da nəzər yetirək. Belə ki, bu nöqtədə və bu nöqtədə də bucaq əmsalı eyni olacaq. Beləliklə, orta qiymət teoremini qeyd etdik. Orta qiymət teoreminin şərtləri ödədikdə elə C nöqtəsi var ki, C-nin törəməsi verilmiş intervalda funksiyanın dəyişməsinə bərabər olacaq. Orta qiymət teoreminin şərtləri haqqında bir neçə videoda danışmışıq. Belə ki, 3-7 qapalı intervalına baxırıq. Funksiya 3-7 açıq intervalında diferensiallanan olmalıdır. Söhbət elə bu intervaldan gedir, lakin 3 və 7 daxil deyil. Həmçinin funksiya 3-7 qapalı intervalında kəsilməz olmalıdır. Qeyd edim ki, kəsilməzlik və diferensial bir-biri ilə əlaqəlidir. Funksiya açıq intervalda diferensiallanandırsa, həmin intervalda həm də kəsilməz olacaq. İkinci şərtə əsasən isə funksiya qapalı intervalda kəsilməz olmalıdır. İndi isə cavablara nəzər salaq. Deyilir ki, aşağıdakılardan hansı Elnurun iddiasını doğruldur? Beləliklə, bu iki şərt ödənməlidir. A variantına baxaq. H qapalı 3-7 intervalında kəsilməzdir. Bu ikinci şərt ödəyir. Lakin kəsilməz olmağı onun diferensiallanan olduğu demək deyil. Yəni, buna əsasən funksiyanın açıq intervalda diferensial olduğunu deyə bilmərik. Funksiya diferensiallanırsa, deməli kəsilməzdir. Lakin funksiya kəsilməzdirsə, diferensiallanan olmaya da bilər. Məsələn, funksiyamızın qrafiki bu şəkildə olsun. Bu nöqtədə funksiya kəsilməz olsa da, diferensiallanan deyil. Ona görə də bu cavab düzgün deyil. Davam edək. B variantına baxaq. H qapalı 3-7 intervalında kəsilməzdir və azalır. Bu da həmçinin bizə kömək etməyəcək. Çünki bu funksiyanın diferensiallanan olduğunu həks etdirmir. Funksiya kəsilməz və azalan ola bilər. Lakin yenə də ola bilsin ki, diferensiallanan deyil. Bu cavab da doğru deyil. H qapalı 3-7 intervalında diferensiallanandır. Belə ki, əgər funksiya qapalı intervalda diferensiallanırsa, deməli, açıq intervalda da diferensiallanan olacaq. Beləliklə, əgər funksiya qapalı intervalda diferensiallanırsa, deməli, həmin intervalda həm də kəsilməzdir. Deməli, C variantı doğrudur. Sonuncu variantda deyilir ki, limit x yaxınlaşır 5-ə. H-x bərabərdir 1-ə. Yəni, törəmənin limiti x 5-ə yaxınlaşdıqda 1-ə bərabərdir. Ola bilsin ki, bu limit doğrudur. Amma buna əsasən deyə bilmərik ki, H-5 1-ə bərabərdir. Bunu bilmirik. Həmçinin 5 bu aralıqda olsa da buna əsasən deyə bilmərik ki, bu aralıqda elə bir C nöqtəsi var ki, törəməsi funksiyanın bu aralıqdakı dəyişməsinə bərabərdir. Ona görə də bu doğru cavab deyil.